Gəncədə qadın yol qəzasında xəsarət alıb. Hadisə şəhərin Tağı Aranın küçəsində qeydə alınıb. Arzu Salmanov idarə etdiyi Hyundai markalı minik maşını ilə hərəkətdə olan zaman yolu keçmək istəyən 48 yaşlı Aynura Nəzərovanı vurub. Qadın əvvəlcə Gəncə şəhər Birləşmiş Xəstəxanasının Zülfüqar Məmmədov adına xəstəxanasına yerləşdirilib. Aynura Nəzərovanın vəziyyəti ağır olduğundan Gəncədə fəaliyyət göstərən özəl xəstəxanaların birinə aparılıb. Qadının vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.